İstər mənim korporativ karyerada işlədiyim dövrlər, istərsə də ki, şəxsi biznesim olduğu zamandan və yaxud bloqlarımızda mən biznesdə kopyalama sözünün müsbət olduğunu düşünürəm. Ancaq burada kopyalama ifadəsi altında nəyin gizləndiyi barədə, ümumiyyətlə, biznesdə kopyalama vacibdir dediyim zaman nəyi başa düşdüyüm haqqında bir neçə fikirlər bildirmək istəyirəm. İlk öncə qeyd edeyim ki, hansısa bir biznes ideyanı, hansısa bir konsepsiyanı hazırlamağın ən sadə üsulu həmən konsepsiyanın uğurlu olan şirkətinin franchisingini alıb, o üsulları, o ifadələri öyrənib, onu öz bazarına adaptasiya etməkdir. Bax, burada adaptasiya etmək ifadəsi işin açar nöqtəsidir. Yəni, kopyalama biznesdə hamının etdiyini götürüb eyni cürə etmək deyil. Ümumiyyətlə, dünyanın ən uğurlu şirkətini götürüb Azərbaycanda və yaxud Rusiyada və yaxud nə bilim, hansı ölkədə olursunuzsa, həmin ölkədə də kopyalasanız, uğurlu olma ehtimalınız çox aşağıdır. Çünki biznes xarici mühitlə əlaqəli bir amildir və ətrafda baş verənlər, bizim nəzərə almadığımız hadisələr birbaşa olaraq bizim atdığımız addımların nəticəsinə təsir edir. Dolayısıyla, əgər sən nəsə bir addım atırsansa, o zaman sən ətraf mühitini təhlil etməlisən. Ətraf mühitini təhlil etməlisən, yəni cəmiyyətdə nələr baş verir, rəqabətdə nələr baş verir, müştəri nə düşünür və təbii ki, sənin daxili mühitini təhlil etməlisən. Sən özün kimsən, sən özün nələri eləyə bilərsən, bu sənə uyğundumu və s. və s. Bu iki amilin də vəhdəti gətirib onu çıxarır ki, hər bir biznes mütləq qaydada unikaldır. Unikallıq olduğu zaman sual çıxa bilər ki, unikal olan bir anlayışı necə kopyalamaq olar? Biz burada kopyalama dediyimiz zaman hansısa bir biznesin biznesdən ideya götürməkdir. Yəni ki, velosipedi ikinci dəfə ixtira etməkdənsə, velosiped ixtira etmiş insanı tanımaq lazımdır və onun ixtira etdiyi velosipedi öz bazar şərtlərinə uyğunlaşdırmaq, öz bazar şərtlərinə adaptasiya etmək lazımdır. Bu bir növ ən sadə və mən hesab edirəm ki, bizim kimi ölkələrdə ən mükəmməl alətdir. Niyə mən belə düşünürəm? Birincisi, bizim cəmiyyətimiz, bizim ölkəmiz əslində xarici mühitlərə çox təsir altındadır. Çünki biz ölkə olaraq 10 milyonluq cəmiyyət, 10 milyonluq ölkəyik və təbii olaraq biz yaxın qonşularımızdan, istər Rusiya, istər Türkiyə, onların atdığı təsirlərdən, onların addımlarından təsirlənirik. Deyək ki, Türkiyədə hansısa bir hadisə baş verir, deyək ki, hansısa bir biznes hətta Türkiyədə uğurludursa, o mütləq qaydada özünü Azərbaycanda da göstərir. Ancaq çox sadə və bloqumuzda demək istədiyimiz tezis bundan ibarətdir. Başqasının uğurunu eyni cürə etməklə heç bir şəkildə uğurlu olma şansımız yoxdur. Mütləq qaydada bizim özümüzün atdığımız addımlarda duzumuz olmalıdır. Biz özümüz atdığımız addımları öz bazarımıza, özümüzə adaptasiya etməliyik. Çünki yenə təkrar edirəm, biznes fərdidir, biznes unikaldır və eyni addımı iki biznes etsə, nəticəsinin eyni olacağına heç kim zəmanət verə bilməz. Arzu edirəm ki, cəmiyyət xarici təcrübələri daim öyrənəsiniz, onlardan kopyalayasınız, ancaq kopyalama ifadəsi xarici təcrübəni götürüb Azərbaycana adaptasiya etməkdir. Sizinlə söhbət etmək çox xoş idi. Uğurlar.